onların vatandaşların içməyə su gəldiyi bax budur. Bunu uşağa içməyə verirlər. Bu içməlidir. Su, bax bu su insanların həm təsərrüfatına, həm də içdiyi su istifadə edir. Heyvan leşinə bax. Kanalımıza müraciət edən Səbirabad rayon sakini Cavid Əliyev bildirir ki, Azarsu tərəfindən kənd ərazisində çəkilmiş su xətlərindən çirkli içməli su gəlir və suyun götürüldüyü kanalda isə heyvan leşləri var. Bu da onların həyatı üçün təhlükə yaradır. Vətəndaş iddia edir ki, Səbirabad rayonunun bir çox kəndlərində eyni hal yaşanır və sudan istifadə etmək olmur. O kanalımız vasitəsilə Azarsu Açıq Səhmdar Cəmiyyətinə müraciət edərək problemin həll edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Adım Əliyev Cavidin, Sabirabad rayonu Hacılabir kəndi. Şikayətim suyla bağlıdır. İnsanların, vətəndaşların içməyə su gəldiyi vaxt budur. Sabirabad rayonu Hacılabir və bir çox kəndlərinə, ətraf kəndlərinə içməli verilən su budur. Bax, bunu uşağa içməyə verirlər. Bu içməli deyil. Bax, bu. Bax, bu nədir? Bax bu nədir? Mən buradan Azarsu açıqlanıram. Bax, bu su içməyə yarıya yaramaz. Bax, bu nədir? Qurum suyu oxşayır, sabınlı su oxşayır. Niyə bunu verir vətəndaşın, uşaqların, ailəsi uşağı xəstəliyə məcbur edir, qazandıqlarını həkimə verirlər. Bax, budur da, budur. Dövlətim sizə iş tapşırır, deyir ki, gidin xalqa xidmət edir. Deyirsiniz ki, yaxşı. Bu xidmətdir. Mən buradan adəti qurumlara səslənirəm. Sabirabad rayonunun bir çox kəndlərində, o cümlədən Hacılabir kəndində dəfələrlə bax su belə gəlir. Gəlirlər 1000 dənə bahanə çıxarırlar. Baxın görürsüz, bax budur. Xahiş edirəm adiyyətli qurumlarda bu problemlə bağlı köməli gəlir. Gördüyünüz kimi bura Sabirabad rayonunun Hacılabir kəndi, Sabir su kanalı. Baxın su, bax bu su insanların həm təsərrüfatına, həm də içdiyi su istifadə edir. İndi görün, heyvan leşinə baxın, çürüyüb, gördünüz ki, heyvan leşi. Kanal 13 olaraq məsələ ilə bağlı Azarsu Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, sözü gedən problem artıq həll edilib. Sabirabad rayonu Hacıbəbir kəndində əhalinin içməli suyu olan tələbatını ödəmək məqsədi ilə Azarsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən quraşdırılan 17 ədəd istimai bulağın birinin suyunda bulanıqlığın olması ilə bağlı vətəndaş tərəfindən edilən müraciətə əsasən əraziyə baxış keçirilmişdir. Və məlum olmuşdur ki, qeyd edilən halın səbəbi boru xəttinin su təmizləyici qurğudan həmin bulağa qədər olan hissəsinin hansısa kənar təsirlər nəticəsində zədələnmiş olmasıdır. Əməkdaşlarımız tərəfindən dərhal müvafiq işlər görülərək əhalinin şəffaf və təmiz içməli su ilə təminatı bərpa edilmişdir.